Hörmətli izləyicilər, Bərdə rayon Kələntər kənd ərazisində 40 sot torpağımız satışa çıxıbdır. Torpağın yerləşdiyi sahə Kələntər kənd mərkəzində 3 qardaş marketin yanında yerləşir və 2 nömrəli marşrut xətti torpaq sahəsinin düz önündən keçir. Torpağın hər iki istiqamət üzrə bir hissəsi çıxır Darğalar kənd Əlyanlı istiqamətinə, bir hissəsi də şəhərə tərəf çıxır. Asfalt olan hissəsidir. Torpağı sizə təqdim edirəm. Torpaq sahəsində bir evin bünövrə hissəsi tökülübdür. Torpaq sahəmiz yerləşdiyi sahə. Qonşuda yaşayış var, qonşularda yaşayış var. Bütün kommunal xəttlər torpaq sahəsinin ön hissəsindən keçir. İndi sizə təqdim edəcəm. 2 nömrəli marşrut xətti torpaq sahəsinin düz önündən keçir. Qeyd etdiyim kimi torpağımız 40 sotdan ibarətdir. Bütün kommunal xəttlər, qazdır, işıqdır, sudur, hər biri torpaq sahəsinin ön hissəsindən keçir. Torpağın yerləşdiyi ərazidən Rahat marketə qədər olan məsafə 10 dəqiqəlik məsafədir. Ağdam istiqamətində olan Rahat market. Bu istiqamət Əlyanlıya çıxır, asfalt yoldur. Bu istiqamət isə şəhərə gedən istiqamətdir. Məktəbə yaxın yerdə yerləşir və eyni zamanda yaxınlıqda böyük market var.